Ondan başlayalım. Ekser ekspertler Erdoğan'ın galip olacağını prognozlaştırsalardı ama bazı ekspertler aksine Kılıçdaroğlu'nu galip kimi değerlendirirler. İlkin olarak onu aydınlık getirecek. Erdoğan'ın galip olmasının sebepleri ne oldu? Hangi faktörlerden stimulaştı bu galibiyet? Birçok faktörler var. Yani sadece olarak bir faktörünü izah etmek mümkün değil. Bütünlükte esas sebep de yani Türkiye cemiyetinin sosyal yapısıdır, sosyal kültürolojik yapısıdır, strukturudur. Söhbet neden gelir? Söhbet ondan gelir ki, tahminen 2010 yılından sonra Türkiye cemiyetinde siyasi İslam kesim düzlenmeye başlayıp, ondan evvel de mevcuduydu ve siyasete kifayet kadar tesir imkanı vardı. Ama 2010 yılından sonra yani Arap inkılaplarından sonra Türkiye'de bir değişme baş veriyor. Eğer 2010 yılı kimi AKP'nin siyasetine baksanız o zaman Avrupa'ya integrasiya, Avrupa'nın talep edildiği ıslahatların hayata geçirilmesi esas hakimiyetin esas siyasetini teşkil edildi. Ama 2010-2011 yılından sonra Türkiye'nin siyasetinde bir değişiklik baş vermeye başladı. Yani Arap inkılaplarından sonra Türkiye daha çok Arap coğrafyasına yönelmeye başladı. Hususuyla Mısır'da baş veren inkılaptan sonra daha çok o coğrafyaya yönelmeye başladı ve bu ise Türkiye'nin dahilinde, Türkiye cemiyetinde İslamcısı kesimini çok güçlendirdi. Çünkü Arap coğrafyasında bir kaydı olarak siyasi İslamcılar iktidara geldiler. Yani esasen Müslüman kardeşlerinden ibaret gruplar bu ve diğer ülkede muhtelif siyasi teşkilatlar adı altında iktidara gelirler. Bu da Türkiye'de yeniden hemen coğrafyaya yönelmek, yeniden hemen değerlere istinad etmek meyillerini güçlendirdi. Ve artık ondan sonra hemen 2010-2011 yıl prensiplerinden sonra artık Türkiye'de gittikçe güçlenen bir siyasi İslam müşahede olunur. Ve bunun sübutu da odur ki bugünleri Türkiye Büyük Millet Meclisi'nde 6 İslamcı partiye temsil olunur. AKP'nin özü bir İslamcı partiyadır, onun müttefikleri Yeni Rifah Partiyası, Hüdapar bunlar. İslamcı partiyalarda Cumhuriyet Halk Partiyası ile ittifakta olup parlamente dahil olan Deva Partiyası da Yeni Gelecek Partiyası'dır ve Saadet Partiyası'dır. Bunların hamısı İslamcı partiyalardır ve esaslarını da milli görüşten götürürler. Sonra da müxtəlif təşkilatlar yaranır. Ama bunların özlerinin de bir fərqi var. Eğer Millet İttifaqında təmsil olunan Deva, Gelecek ve Saadet partiyalarına baksak bunlar siyasi İslam'ın liberal kanadı hesabı olurlar. Ama AKP'nin yanında təmsil olunan Yeniden Rifah ve Hüdapar ise bunlar siyasi İslam'ın radikal kanadı hesabı olurlar. AKP'nin özü Rifah Partiyası'ndan 2001 yılında ayrılıp AKP'nin yaradılığında o zaman AKP Rifah Partiyası'na nispetle, Rifah Partiyası ile müqayisədə liberal İslamcı parti hesabı olunurdu ve bilirsiniz ki o zaman onun hakkında bir Avrupa'da, Qərb'de bir ilimli İslam anlayışı var idi. Yumuşak İslam mənasında bir ifade var idi. Bu da ondan ibaret idi ki AKP'nin rehberliğinde esasen liberal İslamcılar təmsil olunurdu. Ali Babacan, Abdullah Gül, Recep Tayyip Erdoğan ve diğerler bunlar Necmettin Erbakan'la müqayisədə siyasi İslam'ın liberal kanadı hesab olunurdu. Bəli, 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 tamamilə doğrudur, tamamilə doğrudur. Yani o, onlar açık ifade edilirdiler ki, Rifah Partiyası'nın görüşlerini paylaşmıyorlar. Onlar Avrupa'ya integrasiya taraftarıdırlar. Cemiyette Avrupa değerlerinin oturuşmasında maraqlıdırlar. O bakımdan həmin zaman Erdoğan'la Erbakan arasında da bir münaqişeler var idi. Rəhmətli Erbakan'ın Erdoğan hakkında çok kəskin ifadeler var. Ama zamanla AKP'de bir değişiklik baş vermeye başladı ve xüsusilə qeyd elədiyim kimi 2010-2011 illərdən sonra oradan təxminin tədricən o liberal İslamçılar getmeye başladılar.
Xüsusilə Abdullah Gül'ün prezidentliyi başa çatandan sonra, Ali Babacan oradan kənarlaşandan sonra, daha sonra Davudoğlu oradan kənarlaşandan sonra bu faktik olarak liberal İslamçıların orada məğlubiyyətiydi. Ondan sonra AKP'nin özünde de radikal İslamçılar güclənməyə başladı ve Erdoğan daha çok şəriət qaydalarına, dini inanclara istinad eləməyə başladı. Halbuki əgər Erdoğan'ın 2002, 2012 ve 2022 zillərdə səsləndirdiyi fikirləri götürüb müqayisə eləsələr, görürlər ki, tamamilə bir-birinə zidd olan fikirlər var, tamamilə bir-birini inkar edən fikirlər var. Bu nə idi? Bu siyasi kursun dəyişməsinin nəticəsidir. Amma bunu dəfələrlə ifadə eləmişik, sizin də efirdən ifadə eləmişik. Rəcəb Tayyip Erdoğan Mustafa Kemal Atatürk'dən sonra Türkiye cəmiyyətinin yetiştirdiği ən xarizmatik liderdir. Və ona xarizması imkan verdi ki, o partiyanı özünün nəzarətində saxlaya bilsin. Oradan liberal İslamçılar getdi, daha radikal tutaq ki, Bülent Arıç kimi və digərlər kimi daha radikal İslamçılar partiyanın rəhbərliyinə gəlməyə başladılar. Amma o onları nəzarətdə saxlaya bildi. Çünki onun karizması imkan verirdi ki, partiyada digər qrup, bütün qruplaşmaları öz ətrafında saxlaya bilsin. Və bugünləri artıq görsənir ki, Türkiyə Böyük Millət Məclisi əsasən siyasi İslamçılardan, hansı xəttlə ora düşməsindən asılı olmayaraq, iqtidar və yaxud müxalifət xətti ilə düşməsindən asılı olmayaraq, əsasən siyasi İslamçılardan ibarət olacaq. Bu isə o deməkdir ki, bu parlament Türkiyə tarixinin ən belə deyək ki, radikal parlament olacaq. Yəni, nə baxımdan radikal? Dini dəyərlərindən bağlı radikal mövqe tutacaqlar, ondan sonra insan hüquq və azadlıqları ilə bağlı, xüsusilə də qadın haqları ilə bağlı məsələdə çox mənfi münasibətlər müşahidə edəcəyi, hələ hökumət formalaşmayıb, hələ parlament tam formalaşmayıb, artıq bir sıra tərəflər irəli sürülür. Bilirsiniz ki, Hüdapar Böyük Millət Məclisində qadın əməkdaşların olmasını istəmir, onların Böyük Millət Məclisindən kənarlaşdırılmasını istəyirlər. Digər tərəfdən yenidən Rifah Partiyası Təhsil Nazirliyinin onlara verilməsini istəyir, təhsil sisteminin dünyəvi təhsil sistemindən, dini təhsil sisteminə keçilməsini təklif edirlər. Yəni biz bunları qarşıdakı həftələrdə, aylarda daha geniş müşahidə edəcəyik. Eyni zamanda iqtisadiyyatın özünə, bank sektoruna, bank sisteminə baxışda da biz tədricən onu müşahidə edəcəyik ki, dini görüşlərdən çıxış edərək çox tərəflər səslənəcək. İndi Rəcəb Tayyip Erdoğan buna nə qədər davam gətirə biləcək, bunun qarşısında nə qədər dayana biləcək, bu məlum deyil. Çünki bir tərəfdə özünün partiyası, digər tərəfdə müttəfiqləri və belə deyək ki, rəqibləri əsasən İslamçılar olduğu üçün heç şübhəsiz ki, İslamla bağlı cəmiyyətdə daha radikal qərarlar qəbul oluna bilər. Bu isə heç şübhəsiz ki, Türkiyə üçün bir çox mənfi təsirlər doğuracaq. Ümidimiz odur ki, Rəcəb Tayyip Erdoğan özünün o xarizmasından istifadə edərək prosesdən çox dərinləşməsinin qarşısını ala bilər. Çünki İlqar bəy, Qərbdə belə bir nəzəriyyə var, belə bir elm araşdırmalarının nəticəsində gəlinmiş fikir var ki, Şərqdə avtoritarizmə qarşı və yaxud mütləqiyyətə qarşı çıxışlar daha radikal, daha qatı rejimlərin formalaşmasına gətirib çıxarır. Məsəl üçün, İranda mütləqiyyət rejiminə qarşı, şah rejiminə qarşı inqilab totalitar bir rejimin formalaşmasına gətirib çıxarır. Və yaxud da ki, İraqda şah rejiminə qarşı, krala qarşı inqilab çox sərt avtoritar bir rejimin, diktaturanın qurulmasına gətirib çıxartdı. Bu, bütün teorikdə yaxın şərq ölkələrin hamısına aiddir və çox ölkələr müşahidə edənlərini araşdırandan sonra bu qənaətə gəliblər ki, bu coğrafiyada hətta demokratiləşmə adı altında
mübarizənin özü də sonuna gətirib daha radikal, daha qatı bir rejimin formalaşmasına çıxarır. Onunla bağlı belə qənaətlər yaranır ki, ümumiyyətlə bu coğrafiyada demokratik proseslərindən danışmaq mümkün deyil. Çünki hər dəfə demokratik proseslər gözlənilir, hansısa demokratik dəyişikliklərə ümid olunur, amma sonuna gətirib ağır nəticələr çıxarılır. Türkiyə siyasətində və son seçkiləri də təxminən bu kontekstdən qiymətləndirmək olar ki, dünya və Türkiyə cəmiyyətinin təxminən yarısı bir dəyişiklik gözləyir. Dünyada belə bir ümid var idi ki, Türkiyə yaxın şərq ölkələrindən fərqli olaraq demokratik dəyişikliyə doğru addımlar ata biləcək. Amma təəssüf ki, biz onu müşahidə eləmədik. Qeyd elədiyim kimi, daha çox dinçi partiyaların, İslamçı partiyaların parlamentə düşməsini müşahidə elədik. Bugünə kimi parlamentə düşməsi təsəvvür edilməyən Hüdapar 4 millət vəkili ilə parlamentdə təmsil olunacaq. Yenidən Rifah Partiyası 5 millət vəkili ilə təmsil olunacaq və bütün bunlar heç şübhəsiz ki, o yaxın şərqə aid edilən nəzəriyyənin, dünya görüşünün Türkiyəyə də müəyyən qədər şamil edilməli olduğunu göstərir. Bütün bunlardan çıxış edərək hər kəsin, xüsusilə Türkiyədə o dəyişiklik gözləyən şəxslərin yanıldığı məhz buradan qaynaqlanır. Hər kəs də, xüsusilə şəxsən mənim özümdə də belə bir ümid var idi ki, Türkiyə cəmiyyəti Suriya deyil, Misir deyil, İraq deyil, İran deyil. Bunlar demokratik dəyişiklik eləmək gücündə olan bir Avropa dövlətidir. Amma təəssüf ki, biz onu müşahidə eləmədik. İndi insanların bir çoxu liderlərin üzərindən prosesi dəyərləndirir. Amma mən prosesi liderlərin üzərindən dəyərləndirməyən həmişə yalnız olduğu qənaətindəyəm. Prosesləri insanların üzərindən dəyərləndirəndə doğru nəticəyə gəlib çıxmaq olmur. Prosesləri cəriyanların, siyasi cəriyanların, partiyaların üzərindən dəyərləndirəndə doğru nəticə ala bilərsiniz ki, cəmiyyətdə hansı proses gedir. Bu, bütün bunlar onu göstərir ki, Türkiyə ötən ilinə və yaxud da ki, bu seçkidən əvvəllə müqayisədə irəliyə doğru addım atmayıb, geriyə doğru bir addım atıb, doğrudur. Bu seçkilərin nəticəsi Türkiyəni İrana çevirmədi, amma İrana yaxınlaşdırdı. Avropaya çevirmədi, Avropadan uzaqlaşdırdı. Hər kəs gözləyirdi ki, Türkiyə bir Balkan ölkəsi olaraq Avropa istiqamətində addımlar atacaq, amma aydın görsənir ki, Türkiyə daha çox şərq istiqamətində addımlar atır və təəssüf ki, görünür, cəmiyyət müəyyən bir sarsıntılardan keçməlidir ki, sonda doğru yol bulsun. Bax, bununla bağlı belə fikirlər var ki, əgər Fransa inqilabı olmasaydı, Fransa vətəndaş müharibəsindən keçməsəydi və yaxud da ki, Yaponiya vətəndaş müharibəsindən keçməsəydi, Yaponiya da bugünkü Yaponiya olmazdı, Fransa da bugün. Çünki cəmiyyətdə dəyərlərin biri, yəni müasir dəyərlər, çağdaş dəyərlər oturuşması üçün qarşı tərəfin tam məğlub olması lazımdır. Amma Türkiyədə biz əksini gördük ki, çağdaş dəyərləri daşıyan partiyalar mövqələri zəiflədi, daha kəskin mövqədə olan partiyaların mövqəyə gücləndi. Hətta biz bunu milliyyətçi partiyaların timsalında da gördük. Bilirsiniz ki, İYİ Parti, Meral xanım Akşener'in başçılığı ilə İYİ Parti milliyyətçilərin liberal qanadını təmsil edir. Dövlət Baxçanın təmsil elədiyi Milliyyətçi Hərəkat Partiyası milliyyətçilərin radikal qanadını təmsil edir. Seçkinin nəticəsi nə oldu? Liberal milliyyətçilər daha səs qazandılar, halbuki öncə seçkidən öncə belə güman olunurdu ki, İYİ Parti daha çox səs toplayacaq, hətta MHP-nin bəzi rəy sorğularında barajı keçməsi təhlükəsi var idi. Amma seçkinin nəticəsi əksini göstərdi ki, MHP 10%-dən yuxarı bal topladı, 10%-dən çox səs topladı. İYİ Parti isə 8%-dən bir az qədər artıq səs topladı. Bütün bunlar onu göstərir ki, Türkiyədə həm İslamçı kəsimin, həm də milliyyətçi kəsimin sıralarında radikal dünya görüşü daha güclənirdi. Bunun bir çox səbəbləri var. Bunun əsas səbəbi ölkədə yoxsulluğun artmasıdır. Həyat səviyyəsinin azalmasıdır. Bütün dünya təcrübəsi göstərir ki, yoxsulluq artanda insanlar daha radikal cəriyanlara yönəlir. Həyat səviyyəsi yüksələndə insanlar daha liberal cəriyanlara yüksəlir. Məsəl üçün,
Avropada bəzən o böhran anlarda görürsünüz ki, və yaxud da ki, həyat şəraiti biraz pisləşəndə görürsünüz ki, Avropa cəmiyyətində də milliyyətçi partiyalar önə çıxmağa başlayır. Amma elə ki, həyat səviyyəsi bərpa olur, inflyasiya azalır, işsizliyi azalır, dərhal liberal partiyalar, sosial demokrat yönlü partiyalar yenidən güclənməyə başlayır. Bütün bunlar toplumda onu demək olar ki, Türkiyə çox çətin bir dövrdən keçir. Bu seçkin nəticələrdə onu göstərdi ki, qarşıda Türkiyənin çox ciddi sınaqlar gözlüyü, bu sınaqlardan Türkiyənin necə çıxacağı, Türkiyə dövlətini idarə edənlər siyasi qüvvələrdən çox asılıdır. Ümid edir ki, onların siyasi yetkinliyi çatacaq ki, Türkiyənin bugününü deyil, Türkiyənin gələcəyini 10 ilini, 15 ilini, 20 ilini belə hesablaya bilsinlər.